Hekayelerle Değerler Silsilesi Merhameti Öğreden Hekayeler Tahta Boşqab Baba lap qocalmışdı, ayaqları gücdən düşmüşdü, gözlərinin işığı getmişdi, dişləri tökülmüş, qulaqları da ağır işidirdi. Yemək yeyəndə xörək ağzından tökülürdü. Yemək vaxtı babanı masa arxasında əyləşməyə qoymazdılar. Onu sobanın dalında oturdub, xörəyini də orada verərdilər. Bir dəfə nahar vaxtı babaya bir qabda xörək verdilər. O qabı yaxına çəkmək istəyəndə əlindən salıb sındırdı. Gəlin babanın bu işindən hirslənib, sən bizim evdə qab-qacaq qoymayacaqsan, deyə onu danlamağa başladı. Sonra da dedi, bugündən sonra xörəyi nimçədə yox, ağac qabda yiyəcəksən. Qoca cavab verməyib, dərindən bir ah çəkdi. Bu işdən bir neçə gün keçmişdi. Babanın gəlini və oğlu evdə oturmuşdular. Nəvəsi də döşəmənin üstündə əyləşmişdi. O, taxta parçaları ilə əlləşir, nə isə düzəltməyə çalışırdı. Atası maraqlanıb soruşdu. Bala, nə düzəldirsən? Atacan, ağacdan qab düzəldirəm. Nə vaxt səninlə anam qocaldınız, sizə bu qabda yemək verəcəm. Uşağın bu sözlərindən sonra atası və anası bir-birinin üzünə baxıb məyus oldular. Onlar babaya elə rəftar etdiklərinə görə peşman oldular. O gündən babaya hörmət və yaxşı qulluq etməyə başladılar. Hekayəni dinləyən balaca dostum, Hekayələrlə Dəyərlər silsiləsindən mərhəməti öyrədən hekayələr dinləmək istəyirsənsə, kanalımıza abunə ol, bizi izlə. Hələlik!